Və sonda bu video qoyun axıra kimi getsin. Axıra kimi getsin. Və axıra kimi gedəndə orada X5-in də görüntüsü var. Harda dayanıb? Nə hansı məsafədə dayanıbdı? Yəni bu onun göstəricisidir ki, ən azı X5-in də sürəti çox yüksək olub ki, əgər tormuz verib o boyda məsafədə gedib saxlaya bilibsə, ən azı aralarındakı böyük məsafədə tormuz verə-verə gedibsə, deməli X5-in də sürəti çox güclü olub. Yox, o yüzlük yoldur. Göstərin onu, məni niyə göstərirsiniz ki, videonu göstərin. Hə, sonluğa qədər gələ, görün nə qədər keçəndən sonra. Baxın. Bax, burada dayanıb X5. Bütünlükdə videoya baxırıq başdan ayağa qədər. Heç bir montajsız, plansız. Hətta içəridə reaksiyası da bilinir sürücü. Abuzər müəllimdir. Bu Abuzər müəllim də özü söylədi ki, mən efirdə yox, amma kənarda görüşə bilərəm, o insanlarla söhbət eləyə də bilərəm. Baxın, bu qəza yeridir. Burada biz baxırıq, qeydə baxırıq. 14 saniyədə, qəzanın yerində 14-cü saniyədir. İndi maşın yavaş-yavaş tərpənməyə başlayacaq. 31-ci saniyə, artıq 22-ci saniyə səhv eləmirəmsə orada gedir. 24-25-ci saniyə və maşın yavaş-yavaş uzaqlaşır. Neçə saniyə sonra maşın dayanmış, dayandığı yeri görəcəyik. İndi 32-ci saniyədir. Bax, hal-hazırda meydin yanındadır, cənazənin yanındadır. Və artıq uzaqlaşmağa başlayır. 39-cu dəqiqədən sonra sürətini yığır maşın və aralaşır. Saniyədən sonra. 15 saniyə. 20 saniyə keçib artıq. Bu da X5. 30 saniyədən sonra, bəli, X5 kənarda dayanır. Və bu onu göstərir ki, X5 də çox böyük sürətlə gəlirmiş. Yəni, əgər o boyda 30 saniyə məsafədən sonra, əgər o dayana bilibsə... Söhbət ondan gedir ki, vurubsa da, şok vəziyyətində...